Rəvayət edilir ki, Əli ibn Əbi Talib radiyallahu anh demişdir, adam yalnız Allaha ümid bağlayar və yalnız öz günahlarından həzər edər. Sahabə bildirmək istəyir ki, mömin adam ancaq Allahın mərhəmətinə ümid edər və ancaq etdiyi günahlara görə haqqı saba çəkiləcəyindən qorxar. Hədislərin birində xəbər verilir ki, bir gənc ölüm yatağında ikən Peyğəmbər sallallahu aleyhi və sələm ona baş çəkmiş və ondan özünü necə hiss edirsən deyə soruşmuş. O gənc, ya Rasulullah, mən Allaha ümid edirəm və günahlarıma görə qorxuram deyə cavab verdikdə Peyğəmbər sallallahu aleyhi və sələm belə demişdir. Bu iki xisləti qəlbində cəm edən elə bir mömin yoxdur ki, Allah ona onun ümid etdiyini vermiş, qorxduğundan da qorumuş olmasın.